Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Qoşulmama hərəkatı parlament şəbəkəsi daha bir parlament təşkilatında müşahidəçi statusu aldı. Bəs parlament komitələrində keçən həftə hansı məsələlər müzakirə olundu? Ümumən, Milli Məclisin ötən həftə gündəliyi nələrlə yadda qaldı? Təxminən qarşıdakı 20 dəqiqə ərzində bütün bunlar haqqında danışacaq. Beləliklə, Bakı vaxtı ilə parlament saatıdır. 2008-ci ilin sentyabrında İstanbul'da imzalanan saziş əsasında qurulan və 2009-cu ilin elə sentyabr ayında Bakıda ilk plenar iclası keçirilən Türk Dövlətləri Parlament Assambleyasının fəaliyyətə başlamasından 15 il keçir. Bütün bu illər ərzində təşkilat Türk Dövlətləri Parlamentlərinin səmərəli diyaloq və əməkdaşlıq platformasına çevrilməklə bərabər eyni kökdən olan ortaq dil, din, tarix və milli mədəni dəyərləri özündə birləşdirən qardaş Türk xalqlarının da həmrəyliyində müstəsna rol oynayıb. 15 illik çərçivəsində qurumun 12-ci plenar iclası isə Türkiyənin paytaxtı Ankara şəhərində keçirildi. Milli Məclis rəhbərliyinin də iştirak etdiyi həmin toplantıda daha ədalətli dünya üçün parlament diplomatiyası, enerji, miqrasiya, ərzaq mövzusunda müzakirələr aparıldı. Təbii ki, təşkilatın növbəti illər üçün fəaliyyəti ilə də bağlı vacib qərarlar qəbul olundu. Bütün bunlar haqqında isə bizə daha ətraflı məlumatı Ankaradakı xüsusi müxbirimiz Yalçın Tahiroğlu çatdıracaq. Hər vaxtınız xeyir Yalçın müəllim. Artıq bilirik ki, tədbirlər başa çatıb. Bütün bu tədbirlər haqqında bizə və tamaşaçılarımıza ətraflı məlumat verməyinizi xahiş edərdik. Buyurun. Söz sizindir. Hər vaxtınız xeyir Aysel xanım. Türkiyə paytaxtı Ankara şəhəri Türk dünyası ilə bağlı növbəti mötəbər tədbirə ev sahibliyi etdi. Daha ədalətli dünya üçün parlament diplomatiyası, enerji, miqrasiya, ərzaq. Türk Dövlətləri Təşkilatının Parlament Assambleyasının 12-ci plenar iclası məhz bu mövzuya həsr edilmişdi. Plenar iclasdan əvvəl Assambleya Şurasının toplantısında olduqca mühüm qərar qəbul edildi. Belə ki, Şimali Kipr Türk Respublikası Assambleyaya müşahidəçi üzv kimi qəbul edildi. Assambleyanın plenar iclasının gündəliyi olduqca zəngin idi və maraqlı məsələlər var idi. Parlamentlər arası əlaqələr, qanunvericilik, təşkilatı məsələlər və digər mövzular var idi gündəlikdə. Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərliyi etdiyi Azərbaycan nümayəndə heyəti bütün bu məsələlərin müzakirəsində olduqca fəal iştirak etdi. Spiker öz çıxışında Ermənistanın son təxribatları, eyni zamanda Azərbaycan dövlətinin atdığı addımlar haqqında tədbir iştirakçılarına müfəssəl məlumat verdi. Eyni zamanda Türk dünyasının birliyi istiqamətində çalışan beynəlxalq qurumların rəhbərləri də öz fəaliyyətləri haqqında bu toplantıda məlumat verdilər. Bütövlükdə tədbir Türk dünyasının inteqrasiyası istiqamətində yeni mühüm addım kimi qiymətləndirilir. Gələn il Azərbaycanda keçirilməsi haqqında qərar qəbul edildi. Biz 12-ci plenar iclasının gedişatı ilə bağlı süjet hazırlamışıq və müsahibələr alınıb. İndi həmin materialları efirə təqdim edirik. Ankara şəhərində keçirilən Türk Dövlətləri Parlament Assambleyası Şurasının 12-ci iclasından əvvəl təşkilata üzv dövlətlərin parlament rəhbərləri media nümayəndələrinin suallarını cavablandırdılar. Sahibə Qafarova çıxışında bildirdi ki, Türkpa parlamentlərimizin səmərəli diyaloq və əməkdaşlıq platformasına çevrilib, birgə səylərimizlə beynəlxalq aləmdə tanınan mühüm təşkilat kimi formalaşıb. Milli Məclis Türkpa çərçivəsində fəaliyyətə böyük əhəmiyyət verir və bu istiqamətdə bütün lazımı tədbirləri həyata keçirir. Deputatlarımız qurumun ayrı-ayrı komissiyalarının iclaslarında, müxtəlif mövzulara həsr edilən tədbirlərində, model qanunların hazırlanmasında eləcə də seçki müşahidə missiyalarının işində fəal iştirak edir. Dünyada yaşanan problemlərin həllində birlik, əməkdaşlıq və parlament diplomatiyası böyük əhəmiyyətə malikdir. Bu baxımdan Türkpa çərçivəsində əlaqələrin daha da möhkəmləndirilməsi vacibdir. Bu fikirləri Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop Türk Dövlətləri Parlament Assambleyasının 12-ci plenar iclasında dedi. Daha ədalətli dünya üçün parlament diplomatiyası, enerji, miqrasiya, ərzaq mövzusuna həsr edilən iclasda Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızıstan üzv, Macarıstan və Şimali Kipr Türk Respublikası müşahidəçi, Özbəkistan və Türkmənistan isə qonaq qismində qatıldı.
Tədbirdə çıxış edən Milli Məclis sədri Sahibə Qafarova qeyd etdi ki, Türkiyədə baş verən dəhşətli zəlzələnin fəsadlarının aradan qaldırılması dövründə atılan birgə addımlar dövlətlərimizin ağır günlərdə həmrəy olduğunu göstərdi. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin təşəbbüsü ilə martın 16-da Ankarada Türk Dövlətləri Təşkilatının, dövlət başçılarının fəlakət və fövqəladə halların idarə edilməsi və humanitar yardım mövzusunda fövqəladə zirvə görüşünün keçirilməsi isə Türk dünyasında qarşılıqlı dəstəyi və hörməti bir daha bariz şəkildə nümayiş etdirdi. Heç şübhəsiz ki, güclü Türkiyə dövləti zəlzələnin nəticələrinin aradan qaldırılmasına nail olacaq. Ölkələrimizin məsuliyyətli davranışları, irəli sürdüyü təşəbbüslər, onların qarşılıqlı əməkdaşlığı regionumuzda və daha geniş məkanda mühüm təhlükəsizlik, sabitlik və rifah amilinə çevrilib. Türkiyə Respublikasının son 10 ildə 4 milyondan çox Suriyalı qaçqına ev sahibliyi etməsi, sırf humanizm prinsiplərinin nümayiş etdirilməsi və miqrasiya proseslərinin mənfi nəticələrin idarə edilməsi baxımından çox mühüm addımdır. Türkiyə Respublikasının Prezidenti Cənab Rəcəb Tayyip Erdoğanın Qaradəniz taxıl dəhlizi təşəbbüsü beynəlxalq ərzaq böhranını qarşısına alan ən mühüm faktor oldu. Çıxışında regionda nəqliyyat infrastrukturunun inkişafı istiqamətində görülən işlərdən də danışan Sahibə Qafarova dedi ki, Bakı-Tiblisi-Qars dəmir yolunun tikintisi, Xəzərin qərb və şərq sahillərindəki limanların genişləndirilməsi nəticəsində ölkələrimiz şərq-qərb nəqliyyat dəhlizinin inkişafına mühüm tövbə verib. Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikasını birləşdirəcək Zəngəzur dəhlizinin açılması isə Türk dünyasının coğrafi bağlantısını bərpa edəcək. Spiker həmçinin vurğuladı ki, Bakı-Tiblisi Ceyhan Neft Kəməri Cənub Qaz Dəhlizi Avropanın enerji xəritəsini tamamilə dəyişib. Milli Məclisin sədri Azərbaycanın ermənilərin təxribatlarının qarşısının alınması məqsədi ilə Laçın-Xankəndi yolunun başlanğıcında Azərbaycan-Ermənistan sərhəddində nəzarət buraxılış məntəqəsinin təsis edildiyinə də diqqət çəkdi. Bu, Azərbaycanın öz suveren ərazisinə münasibətdə qəbul etdiyi və bütün beynəlxalq hüquq prinsiplərinə və normalara uyğun legitim qərardır və heç kim buna müdaxilə edə bilməz. Ermənistan isə öz ölkəsində baş qaldırmaqda olan revanşist qüvvələri təhrik etməklə, etnik zəmində nifrəti və irqi ədavəti təşviq etməklə məşğuldur. Ermənistan anlamalıdır ki, regionda uzun müddətli sülh, sabitlik və təhlükəsizlik yaradılmasının yeganə yolu Azərbaycan və Türkiyə ilə sivil dövlətlər arası münasibətlərin qurulmasıdır. Müzakirə olunan mövzuların əhəmiyyətindən danışan parlamentarilər iclas zamanı qəbul edilən qərarların vacibliyinə də toxundular. Plenar iclas çərçivəsində eyni zamanda ekoloji, ətraf mühitin qorunması, insanların sağlamlığının qorunması məsələləri də çox ciddi yer tuturdu. Bizim komissiyada bu işlə bağlı həm tövsiyə qərarını məruzə elədi, həm türk dilli ölkələrdə ətraf mühitin qorunması, biyo müxtəlifliyin qorunmasının vəziyyəti müzakirə olundu və son dərəcə ciddi nəticələr burada əldə olundu. Tövsiyələr verildi ki, ölkələr bu ölkələrdə olan bir-birlərinin təcrübəsini öyrənsinlər. Bilirsiniz ki, indi ətraf mühitin qorunması son dərəcə aktual bir məsələdir. Burada ətraf mühitin çayların qorunması, torpaqların səhralaşdırılmasına qarşı mübarizə aparılması, ətraf mühitin çirklənməsi və digər başqa məsələlər də müzakirə olunur. Toplantıda qoşulmama hərəkatı parlament şəbəkəsinə Türkpada müşahidəçi statusu verildi. Çıxış edən digər ölkələrin parlament sədrləri və Türk Birliyi sahəsində fəaliyyət göstərən beynəlxalq qurumların rəhbərləri Türk dünyasındakı inteqrasiya proseslərini yüksək qiymətləndirdilər. Türk devleti olan bütün devletler şimdi tabii ki gözlemci üye olduk 12. Genel Kurulda. Bu da büyük bir aşamadır ama mutlaka ileride tanınma da gündeme gelmelidir. Çünkü Türk dünyası bir olmalı, iri olmalı ve daha güçlü olmalıdır. Bu dünyada yaşadığımız egemenlik kavgalarını da görüyoruz. Kuzey Kıbrıs Türk Cumhuriyeti Türk devletlerinin ayrılmaz bir parçasıdır ve ayrılmaz bir üyesi olacaktır. Daha fazla işbirliği ve dayanışma yapmamız gerekir.
Azerbaycan'dan bazı iş adamları Kuzey Kıbrıs Türk Cumhuriyeti'nde faaliyet yapmaktadır. Birçok öğrenciler vardır. Azerbaycanlı öğretim görevlileri Kuzey Kıbrıs Türk Cumhuriyeti üniversitelerinde görev yapmaktadır. Sonra 12. plenar iclasın yekunlarıyla bağlı Ankara bəyannaməsi qəbul edildi ki, sənəddə Azərbaycan üçün də bir çox vacib məsələlər əks olunur. Ankara səfəri çərçivəsində sahibə Qafarova Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla da görüşdü. Görüşdə iki qardaş ölkə arasında münasibətlərin ən yüksək səviyyədə olduğu, xalqlarımızın çətin və xoş günlərdə hər zaman bir-birini dəstəkləməsi xüsusi vurğulandı. Azərbaycan və Türkiyənin bütün sahələrdə müttəfiq olmaqla bərabər beynəlxalq platformalarda da uğurla əməkdaşlıq etdiyi bildirildi. Parlamentlərimiz arasında da uğurlu və geniş əlaqələr qurulduğu diqqətə çatdırıldı. Görüşün sonunda Azərbaycan Milli Məclisi ilə Türkiyə Böyük Millət Məclisi arasında əməkdaşlıq haqqında saziş imzalandı. Məlumdur ki, keçən həftə Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası keçirildi. Komitə və siyasi qrupların iclasları ilə öz işindən başlayan sessiyanın ilk plenar toplantısı isə aprelin 24-də baş tutdu. Ümumən, daimi komitənin fəaliyyəti, komitələrdəki dəyişikliklər və qitəni maraqlandıran bir sıra vacib məsələlər müzakirə olundu bütün bu iclaslarda. 4 gün davam edən sessiya çərçivəsində sözsüz ki, Azərbaycanı maraqlandıran mövzular da müzakirə olundu ki, biz bu xüsusda Laçın Xankəndi yolunda nəzarət buraxılış məntəqəsinin yaradılması ilə bağlı fikirlərin və rəylərin şahidi olduq. Ümumən, sessiya çərçivəsində keçirilən iclaslar haqqında daha ətraflı sujetdən öyrənək, daha sonra aktual məsələ rubrikası ilə davam edəcəyik. Qurumun plenar iclasının açılışında ilk olaraq Parlament Assambleyası sədrinin bəyanatı dinlənildi. Avropalı parlamentarilər mayın 16-sı və 17-sində Reykjavikdə reallaşacaq Avropa Şurasının 4-cü sammitinə hazırlıq eləcə də Moldovada gərginliyin artmasında Rusiyanın rolu ilə bağlı 3 debatın təşkilinə rəy bildirdilər. Sessiyanın sonrakı iclaslarında isə Avropa İnsan Hüquqları Məhkəməsinə keçirilən hakim seçkilərində Rumuniyalı namizədə səs verildi. Cari debatlarda Avropa İnsan Hüquqları Konvensiyası və Milli Konstitusiyalar demokratiya statusu üçün tərəfdaşlıq fəaliyyətinin qiymətləndirilməsinə dair eləcə də təbii fəlakətlərin qarşısının alınması, onlara hazırlıq və nəticələrinin aradan qaldırılmasında siyasi strategiyalar mövzusunda məruzələr müzakirə olundu. Milli Məclis nümayəndə heyətinin hər bir üzvü bu məruzələrdə çıxış edərək Azərbaycan reallıqlarını Avropalı parlamentarilərin diqqətinə çatdırdı. Bəli, hörmətli tamaşaçılar, sessiya çərçivəsində müzakirə olunan məsələləri, eləcə də yadda qalan məqamları biz Milli Məclisin komitə sədri, eyni zamanda Azərbaycan Naşbadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidovla müzakirə edəcəyik. Salam Səməd müəllim, xoş gördük. Təbii ki, bu sessiyada digər sessiyalar kimi maraqlı məqamlarla yadda qaldı. Sözsüz ki, qitəni və regionu maraqlandıran məsələlər ətrafında bir sıra müzakirələr aparıldı. Burada maraqlandıran məqamlar var idi, xüsusilə Laçın-Xankəndi yolunda sərhəd keçid məntəqəsinin qurulması ilə bağlı Ermənistan tərəfinin biz mövqeyini gördük. Hansı ki, onu dəstəkləyən yenə də Avropalı parlamentarilər var idi və onlar yalan informasiyalarla yenə də ictimaiyyəti çaşdırmağa çalışırdılar. Bax, bu mövzular ətrafında fikirlərinizi bilmək istərdim. Tamamilə düz deyirsiniz. Sessiya artıq başa çatdı və sessiyada ənənəvi olaraq Ermənistan və onun əhvalların ətrafında olan həm millət vəkilləri, həm bəzi dövlətlərin nümayəndələri çalışdılar. Bu yalan, ağ yalanı Azərbaycanla bağlı hansısa formada Avropa deputatlarına çatdırsınlar. Ancaq fərq bilirsiniz nədən ibarətdir? Sessiyadan sessiya biz bu fərqi hiss eləyirik. Ki, birinə qədər çox bunlar çalışırlar o yalan məlumatları təqdim etməyə, bir o qədər əks effekt baş verir. Apardığımız siyasət ona görə güclüdür ki, beynəlxalq hüquqa əsaslanır. Onların təqdim etdiyi yanaşma isə tamamilə hüquqdan kənar və ümumiyyətlə insan məntiqinə sığmayan bir məsələdir. Misal üçün, ilk gündə nümayəndə heyətinin rəhbəri Ermənistan qalxıb deyir ki, soyqırım bizə qarşı eləmək istəyirlər.
Birincisi soyqırımı siz bizə qarşı eləmişsiniz Xocalıda. Müxtəlif dövrlərdə. Müxtəlif dövrlərdə də ən sonu da Xocalıda. Bunların bu yalanın içərisində bir məntiqsizlik var. Ona görə ki bu günə qədər Ermənistanda bir nəfər də Azərbaycanlı yaşamır. Bəli. Ancaq Azərbaycanda Qarabağdan fərqli olaraq Azərbaycanda hələ ermənilər var. Bəli, paytaxt Bakıda. Paytaxt Bakıda ermənilər var, Gəncədə ermənilər var. Bu nə tər etnik təmizləmə oldu ki? Bu heç bir məntiqə sığmayan bir məsələ. Bunu eşidən Avropa deputatları ki, bu istiqamətdə bunlar belə yanaşmayla cəmaatı çaşdırmaq çalışırlar. Onların məntiqi də, onların yanaşması da təsir etmir. Biz bu sessiyanı ənənəvi olaraq Avropa Şurasının binasında keçirtməliyik. Ona görə ki, Avropa Şurasının binası təmirə bağlanıb. Rəmzi olaraq Avropa Şurasının Parlament Assambleyasının iclası Avropa Parlamentinin binasında keçirildi. Və Avropa Parlamentinin binasında, həmən o binada ki, Azərbaycana qarşı dəfələrlə qeyri-obyektiv qərarlar, qətnamələr qəbul olunub. Azərbaycan nümayəndə heyətinin üzvləri Azərbaycan həqiqətlərini həmən Avropa Parlamentində Avropa ölkələrinə çatdırdılar. Bunun bir rəmzi mənası var. Ki, hətta o yalan mənbəyi olan bir təşkilatın içərisindən bizə qarşı süni, heç bir məntiqə sığmayan, qanuna sığmayan təşkilatın içərisindən biz öz haqq sözümüzü, haqq səsimizi və mövqeyimizi Avropaya çatdıra bildik və belə də gedəcək. Və ən vacib məsələlərdən də biri ondan ibarətdir ki, Avropanın içərisində də bəzi məsələlərə sanki Azərbaycanın mövqeyinə görə gözləri açılır. Misal üçün, Avropa İnsan Haqları Məhkəməsi ilə bağlı böyük bir məruzə hazırlandı. Bəli. Və böyük bir məruzənin içərisində məlum oldu ki, hətta Avropa İnsan Haqları Məhkəməsinin qəbul etdiyi qərarların əksəriyyəti də olmasa, böyük bir qismi qeyri-obyektivdir. Bax, bu məsələlər gündəmə çıxır. Mən əminəm ki, gələcək müzakirələrdə, gələcək məsələlərdə siz Laçınla bağlı, Azərbaycanın mövqeyi ilə bağlı daha obyektiv mövqə görəcəksiniz. Ona görə yox ki, onlar bizi çox istəyir və bizim mövqəyimizi qəbul edirlər. Yox, məhkumdular qəbul etməyə. Ona görə ki, cənab prezidentin siyasəti o dərəcədə məntiqlidir, o dərəcədə güclüdür, o dərəcədə beynəlxalq qanuna söykənən və beynəlxalq qanunu yüksəldən bir siyasətdir ki, bəlkə də bir balaca paradoksal səslənər, ancaq bu siyasəti qəbul etməklə Avropada öz cavab verə bilmədiyi suallara cavab verə bilir. Geridə qoyduğumuz həftə qanunvericilik istiqamətində parlamentin növbəti plenar iclası keçirilmişdi ki, biz ötən həftə verilişimizdə bu haqda danışmışdıq. Bu dəfə isə ailə, qadın və uşaq məsələləri, eləcə də elm və təhsil komitələrində reallaşdırılan müzakirələri və müvafiq sahələr üzrə qanunlara ediləcək dəyişiklikləri diqqətinizə çatdırırıq. Valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olan uşaqlar. Cəmiyyətin bu həssas təbəqəsinin təhsil, sağlamlıq, gündəlik yaşam qayğılarını dövlət öz üzərinə götürüb. Amma bu işin mənəvi tərəfi də var. Belə uşaqların ailələrdə böyüməsi, qayğı ilə əhatə olunması vacib məsələlərdəndir. Üzərində işlənən qanun layihəsində bu istiqamət əsas yer tutur. Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsində müzakirə edilən sənəd qəbul olunacağı təqdirdə ilk addımda uşaqları himayəyə götürmək istəyən ailələrin reyestri formalaşdırılacaq. Himayədar ailə olmaq istəyən şəxslərin və himayədar ailə qayğısında olan uşaqların vahid elektron uçotu uyğunlaşdırma mərhələsi və himayədar valideynlərlə müqavilə bağlanması, habelə himayədar valideyn olmaq istəyən şəxslərə dair tələblər, himayədar valideynlərin hüquq və vəzifələri həmən o himayədar ailəyə verilikdən sonra uşağın monitoringi və s. məsələlər öz əksini tapmışdır. Yeni layihə hazırlanarkən dünya təcrübəsi, xüsusilə də Türkiyə modeli nəzərə alınıb. Belə ki, ekspertlər tərəfindən uşağın veriləcəyi ailəyə psixoloji, mənəvi yaxınlığı nəzərə alınacaq. Övladlığa verilmə prosesində uşağın öz seçimi də əsas rol oynayacaq. Övladlığa verilən uşaqların ailələrə uyğunlaşması prosesi müvafiq icra orqanları tərəfindən nəzarətdə saxlanılacaq. Övladlığa götürən ailənin sosial vəziyyətinin yaxşılaşdırılması baxımından həmin ailəyə maddi yardım ayrılması da nəzərdə tutulur.
Bu ailələrə maddi yardımın olunması məsələsi də çox vacibdir. Düşünürük ki, yəni uşaqların himayəyə verilməsi bir məsələdir, amma maliyyə baxımından da bu ailələrə yardımların olması çox vacibdir. Ona görə də bu qanuna dəyişiklikləri çox müsbət təbii ki, dəyərləndiririk. Müzakirələrin sonunda Ailə Məcəlləsində, Mülki Məcəllədə sosial müavinətlər haqqında sosial xidmət, o cümlədən valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanunlarda dəyişiklik edilməsi ilə bağlı qanun layihəsi ikinci oxunuşa tövsiyə olundu. Milli Məclisin Elm və Təhsil Komitəsinin iclasında isə 4 qanun layihəsində ediləcək dəyişiklik birinci oxunuşda müzakirəyə çıxarıldı. Komitənin sədri Bəxtiyar Əliyev dəyişikliklərin Azərbaycan Respublikasında elm və təhsil sahəsində idarə etmənin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında dövlət başçısının 2022-ci il 28 iyul tarixli fərmanı ilə bağlı olduğunu diqqətə çatdırdı. Təklif edilən dəyişikliklərin mütərəqqiliyindən danışan komitə sədri yaşı 60 və daha çox olan təhsil verənlərin sertifikatlaşdırılması araşdırmaya könüllü əsaslarla cəlb edilməsi qaydasına ayrıca vurğuladı. Təhsil haqqında, elm haqqında, peşə təhsili haqqında, məktəbə qədər təhsil haqqında və ümumi təhsil haqqında qanun layihələri ayrı-ayrılıqda səsə qoyularaq birinci oxunuşda baxılmaq üçün parlamentin növbəti plenar iclasına tövsiyə edildi. Milli Məclisdə ilk dəfə dövlət qulluğuna qəbulla əlaqədar yazılı imtahan keçirildi. Dövlət başçısının yürütdüyü kadr islahatlarının davamı olaraq cari ilin fevralın 4-də parlament rəhbərliyinin təşəbbüsü ilə Milli Məclisdə ilk dəfə Milli Məclis aparatının hüquqşünas ixtisası üzrə vakant dövlət qulluğu vəzifələrinə qəbulla əlaqədar müsabiqə elan edildi. İmtahan yazılı və müsahibə formasında olmaqla 2 mərhələdən ibarətdir. Artıq ilkin yazılı mərhələ keçən həftə reallaşdı. 3 qrup şəklində keçirilən imtahanda hüquqşünas ixtisası üzrə ali təhsilə malik olan və sənədlərini bu ilin martın 3-ünədək müvafiq qaydada təqdim edən 364 namizəd imtahanda iştirak etdi. Yazılı imtahan mərhələsində iddiaçıların nəzəri bilikləri və Azərbaycan Respublikasının qanunvericiliyinə bələdliyi yoxlanıldı. Belə hörmətli tamaşaçılar, parlamentin keçən həftəki fəaliyyətini diqqətinizə çatdırdıq. Növbəti verilişdə görüşənədək sağ olun, salamat qalın.